Gəncədə kriminal aləmin üzvü Osman Gəncəski silahla saxlanılıb. Gəncə şəhər baş polis idarəsi, Kəpəz rayon polis idarəsi şəhər sakini əvvəllər məhkum olmuş 28 yaşlı Osman Mərdanovun üzərində silah gəzdirməsi barəsində əməliyyat məlumatı daxil olub. Dərhal Mərdanovun izinə düzən asayiş keşikçiləri onu saxlamağa müvəffəq olublar. Polis idarəsində saxlanılan şəxsin üzərində axtarış aparılan zaman ondan bir ədəd üzərində Makarov sözü yazılan qaz tapancası aşkar olunaraq götürülüb. Davam etdirilən əməliyyat axtarış tədbiri ilə Mərdanovun yaşadığı evə də baxış keçirilib. Oradan telefon torbaya bükülmüş, buraxılış ili və nömrəsi silinmiş odlu silah, həmin silaha aid patronlar aşkarlanaraq götürülüb. Saxlanılan Osman Mərdanov Rusiya Federasiyasında quldurluq etdiyi üçün məhkumluq həyatı yaşayıb və kriminal aləmdə Osman Gəncinski kimi tanınır. Mənzildən bir ədəd Kalaşnikov avtomatı, həmin avtomata aid bir ədəd daraq, darağın içərisində 30 ədəd atəşə yararlı avtomat güllələri aşkar olunaraq götürülmüşdür. Faktla bağlı araşdırmalar davam etdirilir. O Kalaşnikov evdə durmuşdu, belə qaz bunu sünnələr yığılmış, şəhər tanıb, çarizət deyil. Həm belədir, həm üstündə düşmanlı bir adam. İndi kimsə vurmam üçün vurmadı. Yəni, üstündə sadəcə olaraq hər əməklə işarətə deməkdir ki, yəni, hər ikisi silahdır, bunu mənim 5 mantıqlı bir səhifə var.